Bugün Ümumdünya Bioloji Müxtəliflik tədbiri günü ilə əlaqədar və Milli Lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə əlaqədar Xəzər dənizinə nərə cinsli balıqların buraxılması mərasimi keçirilir. Yəni, bugün biz 50 minə yaxın ümumilikdə balıq buraxacaq, onlardan 2 mini böyük yaşlı olan balıqlardır. Bu tədbirin əsas məqsədi Xəzər dənizinin bioloji müxtəlifliyini, bioloji zənginliyini qorumaqdır. Gələcək nəsilləri çatdırmaqdır. Hesab edirik ki, dövlət qurumlarına, digər şirkətlərlə, balıqçılıq assosiasiyası ilə bərabər fəaliyyət göstərərək dünyanın ən böyük qapalı su hövzəsi olan Xəzər dənizinin endemik, unikal vəhşi təbiətini qoruya bilərik və gələcək nəsillərə ötürə bilərik. Bu cür tədbirlərimizi biz hər mövsüm keçiririk. Bu tədbirləri hər mövsüm keçiririk və hər mövsüm 50 və 100 min arası balıq sürfələri, körpələri dənizə buraxılır və çox önəmli fakt qeyd etməliyik ki, biz yəni DNK-sı, yəni təmiz genləri olan balıqları buraxırıq. Sırf Xəzər dənizi üçün endemik olan, yəni yüz illərlə bu dənizdə yaşamış balıq növlərini buraxırıq və eyni zamanda onların özümüz böyüdürük, sağlamlığına diqqət edirik ki, onlar sonra vəhşi təbiətə adaptasiyası rahat keçsin və daha çox onların yaşamaq belə deyək, şansı mümkünlüyə artsın. Bu cür tədbirlər Ekologiya Nazirliyinin dəstəyi ilə həyata keçirilir və Balıqçılıq Assosiasiyasının dəstəyi ilə həyata keçirilir və tədbirin əsas təşkilatçısı Azərbaycan Fish Farm şirkətidir. Azərbaycan Fish Farm şirkəti Yenikənd qəsəbəsi ərazisində yerləşir və 60 hektar ərazidə sırf nərə balıqlarının və qara kürünün istehsalı ilə məşğul olur. Bunların adaptasiyası nəticə götürür. Ya bunlar məqsəd odur ki, hazırda biz yəni bir yaşlı balıqları buraxırıq. Bunlar 1 kiloya yaxın çəkiləri var. Sırf bu çəkidə balığı buraxmağın məqsədi ondan ibarətdir ki, onların adaptasiyası dənizdə daha rahat olsun. Yəni biz görəcək sizin sağ tərəfinizdə bizim burada dəniz suyunda qidalanan fermamız var. O fermada onlar saxlanılır ki, yəni şirin sudan, yəni kür suyundan dəniz suyuna keçəndə onların sağlamlığında ciddi dəyişikliklər olmasın və onlar daha tez adaptasiya ola bilib vəhşi qidalanma mühitinə uyğunlaşa bilsinlər.
istersen ki bir yandan daha da tutabilirim. Ve bu sizi хорошего всего, umarım.